Yasama Rayon Məhkəməsinin inzibati binasında 1-ci Qarabağ müharibəsi dövründə azərbaycanlı əsirlərə işgəncə verməkdə təqsirləndirilən Lüdvik Mikitisyan və Alyosha Xosrovyanın məhkəmə prosesi davam etdirildi. Məhkəmə prosesində zərər çəkən şəxslərin ifadələri dinlənildi. Zərər çəkənlərin hamısı bildirdilər ki, həm Lüdvik Mikitisyan, həm də Alyosha Xosrovyan, Lyosha və Lyoha ləqəbli bu iki şəxs onlara işgəncələr veriblər. Zərər çəkənlər bildirdilər ki, onlar Şuşa türməsində və Xankəndi türməsində olarkən bu iki şəxs onları erməni dilində və türklərin barəsində təhqiramiz ifadələrin yer aldığı marşları if etməyə məcbur ediblər. Bundan imtina edənlər isə işgəncələrə məruz qalıblar. Füzuli rayonu istiqamətində gedən döyüşlərdə yaralanan və əsir düşən şəxsə heç bir tibbi yardım göstərilməyib və o yaralı vəziyyətdə Lyoha və Lyosha tərəfindən işgəncələrə məruz qalıb. Bundan başqa hər iki türmədə, həm Şuşada, həm Xankəndidə bağçalarda və məktəblərin aşağı siniflərində olan uşaqlar ora gətirilirmiş və əsirlərin aşağılanmasına, onların təhqir olunmasına məcbur edilirmiş və bunlar demək olar ki, bütün zərər çəkənlərin ifadələrində təsdiq edildi. Baxmayaraq ki, saxlanılan müttəhimlər baş verən hadisələri təksib etməyə çalışırdılar, güya bunların heç bir günahı yoxdur, amma zərər çəkənlər öz ifadələrində onların üzünə dedilər ki, filan hadisələrdə siz iştirak etmişsiniz, filan yerdə mənə işgəncəni sən vermişsən. Onlar Azərbaycan dilində danışırlarmış həmin yerdə, amma burada məhkəmədə güya Azərbaycan dilində vermirlər və bilmirlər və tərcüməçidən istifadə edirlər, ifadələrini də ermənicə verirlər. Məhkəmə prosesi iyunun 22-sinə təxirə salındı və iyunun 22-sində zərər çəkən ifadələri ilə insanlıq əleyhinə cinayət törətmiş bu iki erməni silahlısının məhkəməsi davam etdiriləcək.